öldük. Mindirildik. Müdredik. Ama yıkılmadık. Emaneti kanımızla koruduk. Ayrılmadı gönül canından. Unutmadık. Unutturmadık. Büyüdük. Güçlendik. Şimdi hesap vaktidir. Hakkımızı almaya geliriz. Tarihi yeniden yazılır. Vatanın dar gününde onun dadına çattın. Üç renkli bayrağımı zirvelere uzattın. Məhv olmağa koymadın. Qovdun qara kölgəni. Odlar yurdu doğma diyar, qədim tarix məbədim sənsən. Əbədi sənsən. Çox az qalıb zaman çatar bu dünyada. Hüdudlarda tongallar yanar. Ey ulu vətənim, doğma torpağım, var tükənməz odun, sönməz ocağın, azadlığa çıxmaq üçün qalxsın bayrağın. Sözünü bitirirəm, vətən vətən deyərək, İgid vətən övladı, mübariz olsun gərək. Lazım olsa vətən üçün, mən şəhid olmalıyam. Mən həmişə fəxr etmişəm, mən Azərbaycanlıyam.